İki adamın, beş adamın vəziyyəti yaxşı olmadı. Hamının ki yaxşı olmur axı. Heç də işləmirik. Bax, bunun hamısı iş axtarır. Bax, bax. Hərəsinin 5-dən 6-dan uşağı var. Uşaq burada. Şəmkirin Şiştəpə kəndi Azərbaycanın ən zəngin kəndlərindən biri kimi tanınır. Amma kəndlilərin bu sözdən xoşları gəlmir. Deyirlər kənddə varlıdan çox kasıb var və heç onların dərdindən danışan yoxdur. Bura niyə Azərbaycanın ən varlı kəndi deyirlər? Onu yalan danışırlar. O deyənlər elə belə danışır. Biz güldən yaz açılmır. Başa düşdün mü? Ac adamlardır. Bax, bunların ailəsində eləsinin var, soğanla çörək almağa pul yoxdur. Niyə bununla danışmırsan? Şiştəpə kənd əhalisinin əksəriyyəti Rusiyada ticarətlə məşğul olur. Kənd əhalisinin sayının 6000 nəfərdən çox olduğu təxmin edilir. Kəndi Azərbaycanda tanıdan daha çox toylarıdır. Burada toy məclislərinə ən çox əcnəbi müğənnilər dəvət olunur. Elə bu ayın əvvəli sosial şəbəkələrdə Türkiyənin məşhur müğənnisi Ebru Gündeş'in Şiştəpədə toyda iştirak etməsi haqda danışıldı. Kənd sakinləri də deyirlər ki, onları ancaq kəndi tanınmış müğənnilər gələndə yada salırlar. Ayrı vaxtda heç itirib axtaran yoxdur. Almaket var burada. 6-7 yaşlar. 5-dən sonra gəlin. Belə 12 yaşını uşaqdan 60-70 yaşını qərlərə kimi hamısı çölə gedir. Sən nəyən var? İki nəfərin pulu var, dedin, hamı var. O öz mənəm, mənəm deyir və qalan azınlığını laxın. Kənd sakinlərinin sözlərinə görə, buranın varlı kənd deyə tanınması onların başlarına bəl olub. Kəndin yol, qaz, işıq, məktəb kimi çətinliklərini sakinlər öz hesablarını həll ediblər. Su problemi isə hələ də qalmaqdadır. Bu kəndin də asfaltı köhnədən özümüz çəkmişik. İndi bu asfalt dağılıb. Hökumət də gəldi, asfaltları çəkə-çəkə. Şiştəpəyə gələndə bu kət varır da dedi də, çəkmədi. Asfaltımız da 40, heç olmasa yamaqsa da qoymadı. Ona görə imkanlı adamlar məktəb də tikdi, balisa da tikdi. Devlət heç nə iş görmüyük buraya, bu kəndə. Onu da devlət öz adına çıxdı ki, güya bunu rayondan icra tikib. Kəhrizimiz var. Onu gəldilər, Bakıdan gəldilər də dedilər bunu düzəldəcək. Daha da xarabladılar da getdilər. İndi su gəlmir safsim. Nə vaxtdan gəlmir? Elə 10 ildir. 10 ildir. Hə, gəlmir. İçməyə su yoxdur. Bax, burada da bax, yaxında da özdə. Su gəlmir. Bir damcı gəlmir. İçi dolub, təmizləyən yoxdur. Qabağa da bir adam durub, elədən yoxdur. Buraya iş getdik, biz ağaç. 10 hektardan görünə var. Bağ sahibləri də susuzluqdan əziyyət çəkirlər. Kənd sakini Elxan Xocəliyevin 40 hektarlıq bağı var. Burada alça, xurmanlar yetişdirir. Amma su yoxdur deyə ağaçlar da qurmaq üzrədir. Bir ildir mən su görmürəm. Bəs buraya nəyinə su versin ümumiyyətlə? Seldən sulamışam. 2 dəfə sel gəlib onunla. Dağdan da o gəldiyimi söyləyir, sel gəlib. Azərbaycanın quru sərhədlərinin bağlı olması da kənd sakinlərinə əlavə çətinliklər yaradır. 4 ildir mən gəlmişəm Rusiya maşından bura. Azərbaycan vətəndaşıyam. Qranza keçəmirəm, gedəmirəm. Niyə? Nəyə görə? Nəylə dolanmalıyam? Burada uşağımı dolandıramıram. Buranın pulundan dolandıramıram. Kənd sakinləri bələdiyyənin, icra hakimiyyətinin etinasızlığından da narazılıq edirlər. Şikayətlərinin dinlənilmədiyini deyirlər. Kimə deyirsən? Özündən özünə şikayət mi eləyirsən sən? Rəhbərdən rəhbərə şikayət edə bilərsənmi? Heç kəs bir-birinin ayağını basmır. Yalnız sana deyən hə, iş düzələcək. Ancaq daha da ondan pis olur. Sakinlərin şikayətləri ilə bağlı Şəmkir rayon icra hakimiyyəti ilə əlaqə saxlamağa çalışsaq da, zənglərə cavab verən olmadı. Aytəc Məmmədli, Amerikanın səsi üçün.